Sentyabrın 25-də qoşunların təmas xəttində düşmənin mövqələrimizə basqın etməyə cəhd göstərməsi nəticəsində ağır və qanlı döyüş baş verib. Erməni hərbi birləşmələrinin iri çaplı silahlardan, eləcə də 82 mm-lik mina atanlardan istifadə etməsi nəticəsində silahlı qüvvələrimizin bir nəfər hərbi qulluqçusu, əskər Elşən Vaqif oğlu Məmmədov şəhid olub. 3 hərbi qulluqçumuz yüngül qəlpə yaraları alıb. Onlara ilkin tibbi yardım göstərilib. Vəziyyətləri kafidir. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidlərimizin yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Şəhidlərimizin qanı həmişə olduğu kimi bu dəfə də yerdə qalmayacaq. Silahlı qüvvələrimizin bölmələrinin düşmənə qarşı güc tətbiq etməklə həyata keçirdiyi adekvat tədbirlər zamanı ona endirilən raket artilleriya zərbələri nəticəsində qarşı tərəfin 4 hərbi qulluqçusu məhv edilib və 16 nəfərədək yaralısı var. Onlardan 10 nəfəri ağır vəziyyətdədir. Silahlı qüvvələrimizin bölmələri bütün cəbhə boyu əməliyyat şəraitinə tam nəzarət edir. Düşmənin istənilən hərəkətinin qarşısı daha üstün silahlar tətbiq edilməklə qətiyyətlə alınır. Müdafiə Nazirliyi bir daha bildirir ki, cəbhədə vəziyyətin gərginləşdirilməsinə görə məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.